Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Bakı şəhəri üzrə koronavirusa qarşı polislərin vaksinasiya prosesi artıq fevralın 6-sından etibaran başlayıb. Oxazın məlumatına görə bu sözləri Daxili İşlər Nazirliyinin tibb idarəsinin şöbə rəisi polkovnik leytenant Loğman Zeynalovdur. O bildirib ki, Nazirlər Kabinetinin 2021-ci il 16 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş vaksinasiya strategiyasının birinci mərhələsinə uyğun olaraq Daxili İşlər Nazirliyində də vaksinasiya prosesinə start verilib. Daha ətraflı Oxazın təqdim etdiyi növbəti materialda. Sosial şəbəkələrdə vətən müharibəsində döyüşən Qazi Aydın Ağazadənin həbs edilməsi ilə bağlı məlumatlar yayılıb. Geniş müzakirə olunan bu məsələyə görə vətəndaşlar verilən qərarla bağlı qınayıcı fikirlərini ifadə ediblər. Yeni Avaz.com xəbər verir ki, Qafqazinfo'nun əldə etdiyi məlumata görə Cəlilabad rayon sakini Ağazadə Aydın Nəbioğlu 2019-cu il iyunun 28-də həmyerlisinin evindən 3600 manat dəyərində qızıl zinət əşyaları oğurlamaqda ittiham edilib. O, cinayəti törədərkən tək olmayıb, elə dəstə üzvləri ilə birgə tutulub. Aydın Ağazadəyə Cinayət Məcəlləsinin 177.2.1-ci və 177.2.3-cü maddələri ilə təqsirləndirilib. O, şübhəli şəxs qismində tutularaq, iyunun 30-da ittiham elan edilməklə barəsində heç yerə getməmək qərarı verilib. Aydın Ağazadənin ayağına müəyyən edilən ərazini tərk etməməsi üçün spazubənd də bağlanıb. İstintaq müddətində isə o başqa cinayətə görə ittiham edilib. Bu dəfə Ağazadə Cinayət Məcəlləsinin 234.2-ci maddəsi ilə təqsirləndirilib. Onun üzərindən narkotik vasitə aşkar edilib. Hər iki cinayət işi ilə bağlı istintaq yekunlaşdırılaraq 2020-ci il fevralın 2-sində iş materialları baxılması üçün məhkəməyə göndərilib. Məhkəmə prosesi davam etdiyi müddətdə vətən müharibəsi başlayıb. Aydın Ağazadə könüllü səfərbərliyə yazılıb və sentyabrın 27-sindən döyüşlərə qatılıb. O döyüşlərdə sağ budundan yaralanaraq müharibəni qazi kimi tərk edib. Əskər Aydın Ağazadə cəsur döyüşçü Cəbrayılın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Ağazadə döyüşdən qayıtdıqdan sonra məhkəmə prosesi bərpa edilib və Cəlilabad rayon məhkəməsinin hakimi Elxan Əmrəliyevin hökmü ilə ona 4 il 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzası verilib. Aydın Ağazadə məhkəmə zalında həbs edilib. Dünya bazarında Azərbaycanda hasil olunan Azerilik markalı neftin bir barelinin qiyməti bugün 12 fevral tarixində 0,06 dolar ucuzlaşaraq 62,24 dolar olub. Yeni Avaz.com xəbər verir ki, Azerilik markalı neftin qiyməti fevral ayı ərzində 11% və ya 6,12 dolar bahalanıb. Məlumat üçün bildirək ki, Azerilik markalı neftinin qiyməti bu ilin aprel ayının 22-sində ən aşağı səviyyəyə bir barelinin qiyməti 15,8 dollara düşüb. Azerilik markalı neft ən yüksək qiyməti isə 2008-ci ilin iyul ayında satılıb. Həmin tarixdə bir barel Azerilik markalı neftin qiyməti 149,66 dollar olub. Bugün İCə London qitələr arası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin dəyəri bir barilə görə 60,75 dollar təşkil edir. New York'un NYMEX əmtə birjasında WTI markalı neftin dəyəri isə bugün bir barilə görə 57,81 dollar olub. Xüsusi nümayəndələr institutu idarə etmədə çevikliyin təmin olunması üçün yaradılır. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Qüdrət Həsənquliyev deyib. Deputat bildirib ki, prezident tərəfindən təyin edilən adamlar xalqa hesabat vermirlər, onlar prezidentə hesabat verirlər. Amma buna görə seçkili orqan olan bələdiyyələrin səlahiyyətləri artırılmalıdır. Buna getməsək, ciddi inkişafa nail ola bilmərik. Dünya təcrübəsi var. O təcrübələr göstərir ki, yerli hakimiyyətləri xalq formalaşdırmalıdır. Gələcəkdə icra hakimiyyətləri ləğv olunmalıdır. Onların bütün səlahiyyətləri bələdiyyələrə verilməlidir. Sosial şəbəkələrdə Müdafiə Nazirliyinin Tibb Baş İdarəsinin Müalicə Profilaktika Şöbəsinin rəisi Firuddin Nəbiyev tərəfindən Vətən Müharibəsi qazisinin anasına yazılan cavab məktubunda kobud səhvə yol verildiyi ilə bağlı iddia yayılıb. Yeni Avaz.com xəbər verir ki, sözü gedən məktubun yayılan fotosunda qazinin adının əvvəlcə Şahin Quliyev, mətnin ortasında isə Azər Əliyev deyə qeyd olunduğu görünür.
Məktub sosial şəbəkədə müzakirələrin yaranmasına səbəb olub və iddia edilib ki, bu hal belə məktublar bütün qazi müraciətlərinə eyni məzmunda göndərildiyi üçün baş verib. Müdafiə Nazirliyinin tibb baş idarəsi ilə əlaqə saxladıq. İdarədə məsələ ilə bağlı açıqlama verilməsi üçün redaksiyamızla əlaqə saxlanılacağı bildirildi. Qeyd edək ki, sözü gedən məktubda qazinin anasına cavab olaraq bildirilib ki, övladı 08.01.2021-ci il tarixdən 15.01.2021-ci il tarixədək silahlı qüvvələrin baş klinik hospitalında, 15.01.2021-ci il tarixdən isə Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında partlayış travması. Üzün hər iki əlin arxa səthinin, hər iki qulaq seyvanının, boyun, sol boğazının bayır və bel nahiyələrinin iyo dərəcəli termiki yanığı diaqnozu ilə müalicədədir. Murad Nizamioğlu Nəcəfbəyli Azərbaycan Respublikasının Estoniya Respublikasında fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılıb. Yeni Avaz.com xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Rasim Şəmsəddin oğlu Rzayev Azərbaycan Respublikasının İordaniya Haşimlər Krallığında fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılıb. Uşaq pulu məsələsi hökumətdə və parlamentdə müzakirə edilsə də yekun qərara gəlinmədi. Bugün Azərbaycanda 600 min uşağa müxtəlif adlar altında müavinət verilir. 2000-ci ilə qədər uşaq pulu adı altında 2 manat ödənilirdi, indi 14 növ müavinət verilir. Buna baxmayaraq, uşaq pulu mövzusu yenə də gündəmdədir. Bəzən radikal qruplar bundan istifadə edirlər. Yeniyavaz.com Axar Aza istinadən xəbər verir ki, bu fikirləri Milli Məclisdə çıxışı zamanı deputat Elman Nəsirov deyib. Millət vəkili təklif edib ki, parlamentdə müvafiq komitələr işçi qrupu yaradaraq uşaq pulu məsələsini araşdırıb bu sahədə hansı addımların atılmasının mümkünlüyü haqqında düşünməlidir. İnanın ki, bundan sonra 20 cür müavinət verilsə də yenə deyəcəklər ki, uşaq pulu verilmir. Bəzən qeyd olunur ki, 18 yaşına qədər uşaqlara pul ödənilməsi çətindir. Çünki onların sayı 2 milyon 700 mindən çoxdur. Bəlkə 0-3 yaş arasında olan uşaqlara uşaq pulunun ödənilməsi məsələsinə baxıla bilər. Cəmiyyət insanlarımız görsün ki, uşaq pulu verilir. Bildirişlərin verilməsi sistemində yeniliklər edilib. Azərqaz İstehsalat Birliyindən verilən məlumata əsasən bununla nəzarətçiləri abonentlərin ünsiyyəti minimuma indirilir. Belə ki, sonradan ödənişli sayğacın göstəricilərinin fiziki olaraq nəzarətçi tərəfindən oxunmasını istəməyən abonentlər bildirişlərini SMS vasitəsilə almaq istərsə, bu da dərhal yerinə yetiriləcək. Bildirilib ki, Azərqaz İBA abonentlərdən gələn müraciətləri analiz edərkən məlum olub ki, xüsusən də sonradan ödənişli sayğaclardan istifadə edən abonentlər nəzarətçi ilə ünsiyyətin minimuma endirilməsini istəyirlər. Çox mərtəbəli binalarda bu məsələnin həlli istiqamətində görülən işlər artıq nəticəsini verir, belə ki, sonradan ödənişli sayğaclara quraşdırılan yeni qurğular səyyar terminallarla uzaqdan idarə etməyə tam şərait yaradır. Daha ətraflı oxazın təqdim etdiyi növbəti materialdır. Aksafada toy edən şəxslər məsuliyyətə cəlb olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə Aksafa rayon polis şöbəsinə rayonun Köçəskər kəndindəki fərdi yaşayış evlərinin birində toy mərasiminin keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşları dərhal adı çəkilən ünvana gələrək toy mərasimini dayandırıblar. Mərasim iştirakçıları polis şöbəsinə gətiriliblər. Şöbədə onlarla profilaktik söhbətlər aparılaraq karantin rejiminin qaydaları izah olunub. Mərasim iştirakçılarından 6 nəfər barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Prezident İlham Əliyev Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin və Bakı Nəqliyyat Agentliyinin tabeliyindəki Bakubas Məhdud Məsuliyyətli Cəmiyyətinin Azərbaycan İnvestisiya Holdinginin idarə etməsinə verilməsi haqqında sərəncam imzalayıb. Bununla bağlı prezident.az saytı məlumat yayıb. Açıq havada yaxınlığınızda heç kim yoxdursa, tək gedirsinizsə, maska taxmaya bilərsiniz. Oxaz xəbər verir ki, bunu təbibi infeksion xəstəlikləri üzrə işçi qrupunun həkim infeksionisti Nəzrin Mustafayev Real TV müsahibəsində deyib. O bildirib ki, Nazirlər Kabinetinin qərarında sosial məkanlarda maska taxmaq məcburidir. Yəni açıq havada tək gedirsinizsə, maska taxmaya bilərsiniz. Biz əgər sosial ərazilərdəyiksə, maska taxmaq məcburiyyətindəyik. Əgər bulvarda və yaxud parkda yürüşə çıxmısınızsa və yanınızda adam yoxdursa, maskasız gəzə bilərsiniz. Bu iş məntiqə əsaslanmalıdır. Həmin vaxt sizin sırf inzibati qaydada maska taxmağınıza ehtiyac yoxdur. Elə bir qayda da yoxdur.
daha etraflı Oxaz'ın təqdim etdiyi növbəti materialdır. Meksikada yeni növ koronavirustan ölənlərin sayı durmadan artır. Yeniyavaz.com Worldometer isə istinadla xəbər verir ki, Meksikada son sutkada 1474 nəfər koronavirustan ölüb, 10677 nəfər isə həmin xəstəliyə yoluxub. Nəticədə ölkədə COVID-19-dan ölənlərin ümumi sayı 171234, yoluxanların sayı isə 1968566-ya çatıb. Qeyd edək ki, Meksikada artıq bir neçə aydır ki, hər gün orta hesabla mindən çox insan koronavirustan dünyasını dəyişir. Elə olur ki, birdən yolumuz həbsxanaya düşür, orada görüşlər olur. Bu zaman şahidi oluruq ki, ətrafımıza toplaşan adamların çoxu İrandan narkotik keçirən vətəndaşlardır. Həbsxana rəisi deyir ki, bu qədər iş vermişik, ölkəsinə qaytarırıq. Üstündən 6 ay keçəndən sonra yenidən həmin adam ölkəmizə narkotik keçirir. Bunu deputat Agil Abbas parlamentdə çıxış edərkən deyib. Onun sözlərinə görə Dövlət Gömrük Komitəsi və Dövlət Sərhəd Xidməti sərhəddə bu məsələ ilə bağlı mübarizə aparır. Təklif edirəm ki, ikinci dəfə həbs olunanları İrana qaytarmasınlar. Cəzalarını elə burada çəksinlər, İranın adını çəkirəm. Xahiş edirəm, buna görə mənə töhmət verməyin. Milli Məclisin spikeri Sahibə Qafarova isə deputata cavab olaraq bildirib ki, İran sözünə görə kiməsə töhmət verilməyib. Modern Az. Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər.